Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda ən elit yaşayış komplekslərindən birində 16 mərtəbəli binanın aşağı mərtəbəsində ümumi sahəsi 73 kvadrat metrdən ibarət iki otağa düzəlmə, tam əşyalı, kupçalı, satılan bir mənzil çəkib təqdim edirik. Mənzilin qonaq zalından təqdimat aparırıq. Mənzil orta bir mənzildir, mərtəbə idealdır, təmir idealdır, əşyalar əla əşyalardır. Alıb yaşamaq və kira vermək üçün gözəl bir təklifdir dəyərli izləyicilər. Qonaq zalı görürsünüz. Təqdimatda görüncə əşyaların hamısı qalacaqdır. Mənzilin mətbəxinə keçid burdandır, dəyərli izləyicilər. Mənzildə mətbəx mebeli, paltar yuyulan, soyuducu, kombinin aparatı, qazın sayğacı bu hissədədir. Burada da pəncərəsi vardır. İsti sistemi kombidir, kombi radiatorun bateryaları vardır. Mənzildə ümüşdə əla növ palıd parketdir. Yəni əla növ birinci növ palıd parketdir. Dəhlizindən təqdimata davam edirik, dəyərli izləyicilər. Mənzilin dəhlizidir, geniş bir dəhlizi, hol hissəsi vardır. Giriş qapısıdır, keyfiyyətli belə bir seyf qapı. Sağ tərəfə daxil olduqda gördüyünüz kimi qardırob şkafı var. Geniş bir dəhlizi var, dəyərli izləyicilər. Mənzilin yatağını da sizə təqdim edir. Bura mənzilin yataq otağıdır. Yataq mebel dəsti vardır mənzildə. Görürsünüz, bütün burada gördüyünüz avadanlıqlar, əşyalar hər biri saxlanılır. Və mənzilin sanitar qovşağı, ümumi sanitar qovşaqdır. Girişdən daxil olduqda qarşı-qarşıya gəlişdə ümumi sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. İsti polu vardır, tavan asma tavandır. Qiymət açıqlama bölməsində elan edəcəkdir. Haçar bizdədir. Ciddi real alıcılara ev göstərilir. Əgər sizdə satılıq əmlakınız varsa, ev alıb satmaq istəyirsə, bizə müraciət edin. İzləməyə davam edin. Sağ olun.